Bu faktı bizim hamımız bilirik. Novruz bayramı keçmişin lazımsız ənənəsi kimi sovetlərin ilk vaxtında mədəni inqilabın hədəfi olmuş və onun keçirilməsinə qadağa qoyulmuşdu. Uzun illər bu qadağa davam etsə də nəhayət 1967-ci ildə Bakıda dövlət səviyyəsində Novruz bayramı təşkil edilib. Sovet Azərbaycanında Novruza şəxsiyyət vərəqəsi verən adam isə Şxali Qurbanov olub. Həmin zaman Şxali Qurbanov Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin katibi idi. Bayram təşəbbüsündən cəmi 2 ay sonra dişini müalicə etdirərkən o vəfat edir. Və bu günə qədər də üzərində müəmma toru olan bu ölümü Novruz bayramı ilə əlaqələndirənlər az deyil. Bəs maraqlıdır, Şxali Qurbanovun ölümündən sonrakı illərdə onun səyləri nəticəsində dövlət dəstəyi qazanan Novruz bayramının qeyd olunması hansı qaydada olub? Bu məsələni aydınlaşdırmaq üçün həmin dövrün rəsmi mətbuatı bizə kömək edə bilər. 1968-69-cu illərin Kommunist, Azərbaycan Gəncləri, Ədəbiyyat və İncəsənət qəzetlərinin monitoringi deməyə əsas verir ki, Şxali Qurbanovun vəfatı Novruzu gündəmdən yenidən çıxarmayıb. 1967-ci ildə dövlət səviyyəsində keçirilən ilk Novruz mərasimləri növbəti 2 ildə də eyni temp və coşqu ilə qeyd edilib. Novruz şənliklərinin mərkəzi ünvanı Qız Qalası seçilib. Qalanın ətrafında musiqilər səsləndirilib, müxtəlif xalq tamaşaları nümayiş etdirilib. Qəzetlər Novruz bayramı ifadəsini bir çox hallarda bahar bayramı kimi işlətməyə üstünlük verib. Sitat, minlərlə Bakılı baharı qarşılamaq üçün Qız Qalasının ətrafına toplaşmışdı. Onların arasında Sovet hakimiyyətinin qələbəsi uğrunda mübarizənin veteranları, sənaye müəssisələrinin qabaqcıları, şəhərimizin gənc vətəndaşları, pionerlər vardı. Qız Qalasının zirvəsindən günəşin və baharın simvolu alov şöylənməyə başladı. Üzeyir Hacıbəyovun Koroğlu operasının uverturasının təntənəli melodiyaları ətrafa yayıldı. Sitat Kommunist qəzetinin 22 mart 1968-ci il sayından götürülüb. 1969-cu ilin Novruzuna mətbuatın daha geniş yer ayırdığını görürük. Kommunist qəzetinin 22 və 23 mart nömrələrində bayram tədbirlərindən reportajlar və fotolar yayınlanıb. Nəhayət, 1969-cu ilin iyulunda hazırki siyasi sistemin qurucusu Heydər Əliyev hakimiyyətə yiyələnir. İndi baxaq onun zamanında Novruza münasibət hansı səviyyədə olub. Yapçılar və ASTV bizə çox söz deyə bilər, lakin onların heç biri tarixi faktdan üstün ola bilməz. Tarixi fakt isə bundan ibarətdir ki, Heydər Əliyev Sovet zamanı hakimiyyətə gələndən sonra Novruz yenidən dəfn edilib. 1967-ci ildən müsət alan Novruz şənlikləri 70-ci ildə tormuzlanır. 1970-ci ilin qəzetlərində Novruz şənlikləri ilə bağlı heç bir material yoxdur. Çox güman ki, ona görə ki, sadəcə belə bir tədbirlər keçirilməyib. 1970-ci ilin 22 martında Kommunist 1-ci katib Heydər Əliyevin 4 iri səhifəlik məruzəsini yayımlayıb. 20 mart tarixli bu çıxış Azərbaycan partiya təşkilatlarının vəzifələri haqqdadır. Uzun-uzadı məqalə tam Novruz bayramına təsadüf etsə də, uzaq görən dahi rəhbər bir kəlmədə Novruz bayramına toxunmayıb, xalqa bu bayramla bağlı diləklərini çatdırmayıb. Bu faktda izləyicilərimizə çox şey deyə bilər. 1970-ci ilin martında Novruz şənliyi keçirməyə qıymayan Yoldaş Əliyev həmin vaxt Bakıda Naxçıvan günləri keçirirdi. Naxçıvan günləri tədbirlərinə Novruza 2 gün qalmış yekun vuruldu. Qız Qalasının yanında atəşfəşanlıqla və konsertlə. Təbii ki, bu tədbirdə də Novruzun heç bir simvolikası, ənənəsi yad edilmədi.